Salam dəyərli əziz izləyicilərimiz. Sizin üçün Binə qəsəbəsində ucuz qiymətə 4 otaqlı asfaltın üstündə, məhəlləsi də asfaltlı dostlar. Şirin suyu olan, qazı işığı 4 otaqlı evin çəkilişinə gəlmişik dəyərli dostlar. Həyətimizə 2 maşın rahat daxil olunur. Marşrut 200 nömrəli avtobusdan düşdünüz, evə girdiniz. Həqiqətən də çox gözəl məsafədə yerləşir evimiz. Evimiz kürsülüdür, padvalımızın göğsü də qapısına kimi hündürdür. Ön görünüşü də sizin üçün göstərirəm dostlar. Evimiz koridor proyekti 4 otaqdır. Daxil oluruq evin içərisinə. Girişdə belə bir koridorumuz var. Burada sağ tərəfdə mətbəxdir dəyərli dostlar. Keçəyim. Burada bir dənə belə bir qonaq otağımızdır. Qonaq otağımızın işi genişdir. Burada bir yataq otağı. Bu bizim ikinci yataq otağımızdır. Burada bizim sanitar və sanuzelimizdir. Və bu bizim üçüncü geniş yataq otağımızdır. Dəyərli dostlar, evimizin qiyməti 59 min manata deyilir. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.